baş cümləni budaq cümləyə və ya əksinə bağlayan bağlayıcıları öyrənməyə davam edirik. Supposing. Supposing bağlayıcı kimi əgər mənasını verir. Yəni, if bağlayıcısının sinonimidir. Supposing that happens. What will you do? Əgər o baş versə, sən nə edəcəksən? Then bağlayıcısı da budaq cümlə bağlayıcılarındandır və bildiyimiz kimi sifətin müqayisə dərəcəsində istifadə olunur. He is taller than you are. O, səndən daha uzundur. Unless. Unless, əgər yox deməkdir. Yəni, əgər hər hansı bir hadisə baş vermirsə. Unless sözünün izahını həmişə daha çox if, not şəklində görürük. Unless bağlayıcısının özü inkar olduğundan, ondan sonra gələn fiil mütləq təsdiq formada olmalıdır. Çünki unless sözünün özü artıq fiili inkar edir. Unless he helps us, we cannot succeed. Əgər o bizə kömək etməsə, biz uğur qazana bilməyəcəyik. Və ya biz uğur qazana bilmərik. Until və ya onun qısaldılmış forması till. I will wait until hear from you. Mən səndən eşidənə qədər, yəni səndən xəbər gələnə qədər gözləyəcəyim. Till və ya until qədər deməkdir. Qədər, nəyəsə qədər, nəyəsə dək. Whereas, yəni çünki ona görə ki. Whereas this is a public building, it is open to everyone. Yəni, bu ictimai bir tikili bina olduğuna görə hər kəsə açıqdır. Digər mənası isə digər tərəfdən, başqa tərəfdən yanaşsaq və ya əksi olaraq bu mənalara da gələ bilir. He is short, whereas you are tall. O, qısadır. Sənsə əksinə uzunsan. Və yaxud da ki, digər tərəfdən yanaşsaq, sən uzunsan. Bizim üçün daha çox Azərbaycan dilinə daha gözəl tərcüməsi amma sən uzunsan. While yəni arkan, erkən, ərzində, müddətində daha çox davam edici feillərlə, davam edici zamanlarla istifadə olunurdu. İndiki davam edici zaman, keçmiş davam edici zaman, baxın belə düşünün. While it was snowing, we played cards. Qar yağarkən biz kart oynayırdıq, kart oyunu oynayırdıq. İkinci bir mənası isə bayaq whereas-də olduğu kimi, whereas bağlayıcısında olduğu kimi, while-da amma, lakin, əksi olaraq, baxın bu mənaya gələ bilir. He is rich while his friend is poor. O, varlıdır, amma onun dostu kasıbdır. While bağlayıcısı bəzən baxmayaraq ki, mənasında verə bilir. Bunu çox az görmüşük, bəlkə də və ya heç görməmişik. While I am not an expert, I will do my best. Mən ekspert olmasam da və ya baxmayaraq ki, mən ekspert deyiləm, əlimdən gələni edəcəyəm.